Bu videoda nöqtələrin necə çevrildiyini öyrənib, koordinat müstəvisində çevrilmə tətbiq edəcəyik. Məsələn, P nöqtəsinin çevrilmə koordinatlarının necə dəyişdiyi qeyd edilib. 5 vahid sola və 3 vahid yuxarı. Gəlin baxaq. Misalı həll etməyin yolunu tapaq. 5 vahid sola getməliyik. Buradan başlayaq. 1 2 3 4 5 vahid sola daha sonra 3 vahid yuxarıya gedirik. 1 2 3 vahid. Bu P nöqtəsinin yeni mövqeyidir. Verilmiş şərtlərə əsasən çevrilməni tətbiq etdik. Bu çevrilməni başqa üsulla da göstərə bilərik. Burada açıqca yazılıb ki, 5 vahid sola və 3 vahid yuxarı. Ancaq nə qədər qəribə görünsə də, bu çevrilmənin bir üsulu kimi qəbul edilə bilər. Fərz edin ki, burada koordinatları x, y olan bir nöqtə seçirik. X koordinatı üfüqi istiqamətdə solda və ya sağda olan nöqtədir. Bunun 5 vahid az olmasını istəyirəm. Bunu belə yaza bilərik. x - 5, y. Bəs y koordinatı necə? Onu 3 vahid artırmalıyıq. 3 vahid yuxarıya. Yəni y + 3. X və y koordinatının Stəllin qiymətində çevrilmə 5 vahid azalacaq. Bu deməkdir ki, həmin nöqtə 5 vahid sola yazılacaq. Daha sonra isə 3 vahid yuxarıyam. Y koordinatı 3 vahid artacaq. X koordinatı 5 vahid azalacaq. Gəlin xüsusi bir nöqtə seçməklə bunu yoxlayaq. Bu nöqtədə P-nin koordinatları x=3, y=-4-dür. Gəlin baxaq koordinatlar 3 -4'dür. Buraya bu çevrilməni tətbiq etməliyik. Necə alınır? Koordinatları qeyd edək. 3 və -4-lə başlayırıq. 3-dən 5 çıxmalıyıq. Burada gördüyünüz kimi 5 çıxırıq. Burada isə y koordinatına 3 əlavə edirik. Burada x əvəzinə 3 yazırıq. x əvəzinə 3 yazırıq y əvəzinə isə -4 yazırıq. y əvəzinə -4 yazılır. Başqa sözlə desək, 3 -4 koordinatlarından 3 - 5 = -2 və -4 + 3 = -1 koordinatlarına gedirik. Buradakı koordinat nədir? Bu nöqtənin koordinatı məfid -2 -1-dir. Gördüyünüz kimi, bu düsturdan istifadə etməklə həmin nöqtəni Koordinat müstəvisində göstərə bildik. Sizdən verilən nöqtəni bu formada göstərməyiniz tələb olunacaq. X nöqtəsini sola və ya sağa ya da 3 vahid yuxarı və ya aşağıya köçürün. Bunu bəzən belə həll edə bilərsiniz. X-dən 5 çıxın, yəni 5 vahid sola gedin. Daha sonra y koordinatı isə 3 əlavə edin, yəni 3 vahid yuxarıya yazın. Bu zaman sizdən yeni koordinatlar soruşula bilər. Yaxud da sizdən yeni koordinatları Müstəvidə göstərmək tələb edə bilər.